bərpa sonraki proseslər özü çox ümumiləşdirilmiş bir şəkildə də qeyd edilə bilər. Belə ki, hər bir münaqişənin öz spesifik xüsusiyyətləri var, öz səciyyələri var və mühüm amilləri də var, heç səbəbləri var. Və Azərbaycanda baş verən münaqişələrə gəldikdə biz bəzi xüsusi səciyyəvi xüsusiyyətlərə toxunmalıyıq. Yəni, xanım Hillary biraz öncə onlara istinad elədi. Həmən o barəsində danışdığımız amillər görəcəyimiz işin miqyasını, potensialla bağlı məsələləri eləcə də müəyyənləşdirir və həmçinin zamanlama, bərpa üçün ayrılacaq vəsait və xərclər, bir sıra amillər var. Amma bizim nümunəmizdə 30 illik işğal faktını nəzərə alaraq, bizim ərazilərimizdə, yəni ərazilərimizin təxminən götürsək, yəni Livan ərazisinə bərabərdir ki, müəyyən mühüm, bizdə təbii ki, Şamlar buraxmışdı bütün region üçün. Tamamilə dağıdılmış ərazilər, urbitsit deyirik onu, yəni şəhərlərin soyqırımı deyirik bunu, yəni yerlə yeksan edilmiş qəsəbələr, tam ekoloji soyqırım, ekosit deyirik, 50 min hektarlarla meşələr tamamilə dağıdılmışdı, məhv edilmişdi. Yəni etnik təmizləmədə, yəni 1 milyona çox qaçqın məcburi köçkünlərin olması, yəni məcburi özlərindən didərgin düşmüşdülər. Daha doğrusu məcbur olmuşlar və kifayət qədər ziyan və zərər mədəni abidələrə, eləcə də tarixi irsə də təsirsiz ötüşmədi. Həm səbir edin ki, 1 milyondan çox elə minalar ərazilərdə işğal etmiş zonalarda bastırılmışdı və bunun üçün də 50 ildən çox vaxt lazım olacaq minaları və 30 milyard ABŞ dolları tam lazım olacaq.